Hər vaxtınız xeyir olsun. Hal-hazırda mən bugündən artıq əsəblərimin sakitlənməsi üçün, sakitləşməsi üçün Valerian Melisa məhsulumuzdan qəbul edəcəm. Kapsuladır. Hər gün 2 dənə qəbul edəcəm ki, əsəblərim sakit olsun. Əgər siz də əgər əsəb problemi, yuxu problemi yaşayırsınızsa, mənə müraciət edə bilərsiniz. Mən sizə əsəblərinizi quzu edəcək məhsullarımızdan tövsiyə edə bilərəm. Siz də qəbul edin, rahat olun.